Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xüsusi təyinatlı qüvvələrin komandanı General-Leytenant Hikmət Mirzəyev Müdafiə Nazirinin müavini quru qoşunlarının komandanı təyin edilib. General-Leytenant Ənvər Əfəndiyev Müdafiə Nazirinin müavini quru qoşunların komandanı vəzifəsindən azad olunub. Oxu az xatırladır ki, Vətən müharibəsi qəhrəmanı General-Leytenant Hikmət İzzətoğlu Mirzəyev Biləsuvarda anadan olub. O, 1-ci Qarabağ müharibəsində xüsusi təyinatlı taburun tərkibində döyüşüb. Hikmət Mirzəyev, Ulu Öndər Heydər Əliyevin prezident olduğu illərdə polkovnik leytenant rütbəsini daşıyıb. Ona polkovnik rütbəsini də məhz Heydər Əliyev təqdim edib. Hikmət Mirzəyev 2002-ci ilin 19 yanvarında Heydər Əliyevin imzaladığı sərəncamla general-mayor hərbi rütbəsini alıb. Hikmət Mirzəyev 2020-ci ilin sentyabrın 27-sində başlayan və noyabrın 10-una dək davam edən vətən müharibəsində Cəbrayılın və Şuşanın azad edilməsi əməliyyatlarına başçılıq edib. Prezident İlham Əliyevin 2020-ci ilin oktyabrın 17-sində imzaladığı sərəncamla Hikmət Mirzəyevə general-leytenant hərbi rütbəsi verilib. Hikmət Mirzəyev adını tarixə Şuşa Fatihi kimi yazdırıb. Şuşa işğaldan azad olan gün Azərbaycan Prezidenti Silahlı Qüvvələrinin Ali Başkomandanı İlham Əliyev Hikmət Mirzəyevə zəng edib. Ali Başkomandan Şuşa şəhərinin işğaldan azad edilməsində qəhrəmancasına və rəşadətlə iştirak etmiş hərbi qulluqçulara silahlı qüvvələrimizin bütün şəxsi heyətinə təbriklərini çatdırıb. Onu da bildirək ki, 2016-cı ilin aprel döyüşlərində torpaqların azad edilməsində əsas rol oynayan xüsusi təyinatlılar 2018-ci ildə ordunun 100 illiyi münasibəti ilə keçirilən hərbi paradda General Hikmət Mirzəyevin başçılığı altında iştirak ediblər.